Hər bir ölkənin inkişafı, gələcəyi, müqəddəratı və sabitliyi onun qanunvericiliyinin mükəmməlliyi ilə seçilir. Mükəmməl qanunvericilik bazasını hazırlayan beyinlərin, dahilərin olması isə bir dövlətin malik olacağı ən böyük sərvətdir. Azərbaycan da həmin sərvətə sahib olan dövlətlərdən biridir. Düz 26 il bundan öncə Azərbaycanın dahi lideri Heydər Əliyev mükəmməl qanunvericilik bazasını yaratdı. Bununla da hüquqi dövlət yaratmaq uğrunda ilk addım atıldı. Ulu öndər bilirdi ki, hüquqi dövlət qurmaq üçün ilk növbədə konstitusiyal rejim, mükəmməl hüquq sistemi, effektiv məhkəmə hakimiyyəti, hakimiyyətlər bölgüsü yaradılmalıdır. Ulu öndər 1995-ci ilin əvvəlində müstəqil, demokratik, dünyəvi bir dövlətin yaradılması üçün Konstitusiya Komissiyası yaratdı və həmin komissiyaya bu hüquqi sənədi hazırlayacaq mütəxəssislər cəlb olundu, siyasi partiyaların nümayəndələri cəlb olundu, tanınmış ziyalılar, alimlər cəlb olundu və bu konstitusiya 6 ay ərzində, komissiya 6 ay ərzində həmin qanunvericilik sənədinin əsaslarını hazırladı. Bu hazırlandıqdan sonra bir hüquqi sənəd olaraq dünyanın müxtəlif beynəlxalq təşkilatlarına rəy üçün göndərildi və gələn rəylərin hamısı çox müsbət və yüksək səviyyədə qiymətləndirilmişdir. Konstitusiya birinci növbədə dövlətlə, hakimiyyətlə xalq arasında olan münasibətləri özündə əks etdirməlidir. Xalq dövlət üçün yox, dövlət xalq üçün olmalıdır və bu prinsiplər konstitusiyamızın əsasını təşkil etməlidir. Bu fikirləri əsas götürən ümummilli lider Heydər Əliyev ilk dəfə olaraq konstitusiyada hakimiyyətin yeganə mənbəyinin xalq olduğunu bəyan etdi. Beləliklə, Konstitusiya ümumxalq səsverməsinə göndərildi və 1995-ci ilin noyabrın 12-sində səsvermədə seçicilərin 91,9% yeni Konstitusiya layihəsini hə deyərək Azərbaycan Respublikasının ilk Konstitusiyasını qəbul etdi. 95-ci il Konstitusiyası bu şəkildə, demək, qəbul olmaq üçün 158 maddədən ibarətdir və burada 9 vətəndaşlar üçün 9 vəzifə və 149 hüquq müəyyən olunur. 9 vəzifə, 149 hüquq. Və bunun əsasında bu konstitusiya sənədi 5 bölmədən və 12 fəsildən ibarətdir. Və burada Azərbaycan Respublikasının, Azərbaycan xalqının həyatının bütün sahələri hüquqi nöqteyi nəzərdən burada öz əksini tapır. Yəni Azərbaycan vətəndaşlarının bütün hüquq və vəzifələri geniş şəkildə müəyyən edilir. Qəbul olunduğu gündən Konstitusiya ölkəmizi demokratik və sivil yolla hər tərəfli inkişaf apararaq, nəinki iqtisadi cəhətdən qüdrətlənməsinə, eyni zamanda onun nüfuzlu beynəlxalq qurumların bərabər hüquqi üzvlüyünə qəbul edilməsinə təminat yaratdı. Lakin zaman keçdikcə, dünyada yeni münasibətlər sistemi formalaşdıqca, əsas qanunda dəyişikliklərin edilməsi zəruriliyi meydana çıxdı və beləliklə 2002-ci ildə, 2009-cu ildə və 2016-cı ildə 3 dəfə 95-ci ildə qəbul edilmiş Azərbaycan Respublikasının konstitusiyasına dəyişiklər edir. Buna ilə bağlıdır. İlk növbədə siyasi, sosial, iqtisadi, mədəni inkişafı ilə bağlı olaraq zərurət yarandığı üçün bu dəyişiklər həyata keçirilir və demək, quruluşuna görə, orada təsbit olunan prinsiplərə görə dünyanın ən demokratik, demək, konstitusiya aqlarından biri hesab olunur. Bundan əlavə burada 12 demək, maddədən ibarət keçid müddəası var. Yəni, burada o keçid müddəaları bu arasında cəmiyyətin inkişafı ilə bağlıdır. Ölkəmizin siyasi, sosial-iqtisadi, mədəni inkişafı ilə bağlıdır. Qeyd edək ki, Konstitusiyamızın üçdə bir hissəsi də məhz insan hüquq və azadlıqlarının təminatına həsr edilib. Hakimiyyət bölgüsü qanunverici, icra və məhkəmə hakimiyyəti kimi öz təsbitini taparaq onların səlahiyyəti, hüquq və vəzifələri dəqiq müəyyən edilir. Bir sözlə, Konstitusiyada hər kəsin yaşamaq, bərabərlik, azadlıq, mülkiyyət, təhsil, istirahət, əmək, mənzil, sosial təminat, məhkəmə müdafiəsi, dövlətin idarə edilməsində iştirak etmək və digər hüquqları, fikir və söz azadlığı, vicdan, sərbəst toplaşmaq, yaradıcılıq və s. azadlıqları eyni zamanda vətəndaşların əsas vəzifələri və məsuliyyəti öz əksini tapır. Bəli. Bütün bunlar Konstitusiyanın biz vətəndaşlara müəyyən etdiyi hüquq və vəzifələrdir. Bizə isə sadəcə əməl etmək qalır. Aynurə Hilalqızı, Ramil Əzizov, Fərid Həşimov, Elm TV.